Gəlin gedək, gəlin. 3-cü maddə ilə mane olursunuz jurnalistlərin peşə fəaliyyətini yerinə yetirməyə. Sağ ol, sən də sağ ol. Deməli, belədir vəziyyət. Görün ki, Oqtay Şirəliyev bir dənə oğlu yaşda, nəvəsi yaşda bir oğlanla prinsipə giribdir bu. Ananı öldürür, hələ bəs eləmir bu şərəfsizə. Bunlar bu deyə bu, belə deyək də, səhiyyə sistemindəki şərəfsizlərə. Ananı öldürür, deyək, bəs eləmir. Hələ bir məni, anamın, belə deyək, yasından sınağa çəkirlər, məhkəmələrə çağırırlar. Plus deyək, nəvəsi yaşda bir uşaqla mübahisə aparır, təzədən məhkəməyə verir. Gəl, ayın 14-ü saat 3-də yenidən yanımda olun ki, başqaları qoymayın. Mən polis alanında bir üçün gün buradayım. Onların da qalasının adı, onlar da sən götürürlər. Yekunlaşdı. Nə güya ki sizin frikadınızlandır. Adamın peşə fəaliyyətinə mane olursunuz. Mane olmuruz. Olursunuz. Siz 163-cü maddəni pozursunuz. Yaxşı, yekunlaşdı. Sözə bax.